обсуждать о проблеме. Нет, так говорить nельзя. Belə demək olmaz. Niye? Bunu sizə izah edəcəm. Обсуждать проблему, планы, ситуацию, но говорить о проблеме, о планах, о ситуации. Rus dilində buna qlaqolное управление deyilir. Azərbaycan dilində də говорить, danışmaq, обсуждать, müzakirə eləmək. Danışırıq kim haqqında, nə haqqında, amma müzakirə edirik kimi, nəyi. Итак, обсуждать винительный падежи özündən sonra tələb eləyir. Обсуждать кого, что. Обсуждать время, обсуждать проблему, обсуждать планы, обсуждать погоду, обсуждать ситуацию. Говорить feilindən sonra isə предложный падеж olmalıdır və предлог o, об işlədirik. Məsələn, говорить о погоде, говорить о ситуации, говорить о времени, говорить о планах и так далее. Bu iki feilin haqqında PDF şəkildə yazılı transkript və bir neçə tapşırıq hazırlamışam. Bu videonun altında feil sözünü yazın və Telegram kanalımızdan o faylı yükləyə bilərsiniz.